Bağlı, bağçalı, şəxsi tikili həyət evi satılır. 15 sot torpaq sahəsində inşa olunub, 2 mərtəbə, 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Qeyd etdiyim kimi şəxsi özünə tikilmiş evdir. Sənəd kupçadır. Evin və torpağın yerləşmə yeri Zabrat bir qəsəbəsidir. Evin fasadı qabançıq daşlarla inşa olunub. Təmirli evdir. Sənədlər də qaydasındadır. Zabrat 1-də yol polis idarəsinə çox yaxın məsafədədir. Həyətdə limon ağacına kimi var. Və həyətə girişdə sağ tərəfdə də belə bir tikiş sexi var və əvvəl fəaliyyət göstərib. Üzü yola baxır. Sənədlər qaydasındadır. Həm evin, həm torpağın kupçası. Mərkəzi yola da çox yaxın məsafədədir eyvan hissəsi. Daxil olduq evə. Ümumi yaşayış sahəsi 200 kvadrata yaxındır. 6 otaqlı evdir. Və bura geniş qonaq otağı. Burada mətbəx hissəsi, bunu yay mətbəxi kimi istifadə edirlər. Və burada da sanitar qovşaq və saunası da var və əldamı kimi istifadə olunur. Mərtəbə arası da gördüyünüz kimi monolit betondur. İkinci mərtəbənin qonaq otağı, tək bu qonaq otağı 80 kvadratdır. Və burada ikinci qonaq otağı, sağda bir yataq otağı. Yataq otaqları da geniş və işıqlıdır. Kamin qazla işləyir. Üçüncü və dördüncü yataq otaqları. Və solda sanitar qovşağı, sağda isə hamam hissəsi. Ev 15 sotdadır, sənəd kupçadır, 6 otaqdır, Zabratda qayaya yaxın məsafədədir. Ümumi yaşayış sahəsi 200 kvadrat, sənəd kupça, qiymət 650 min manat. Və mətbəxi. Qiyməti yenidən qeyd edim 650 min manat. Səhifəmizə abunə olmağı unutmayın.